Bazar günlərinin birində axşamüstü Molla şəhərdən kəndə gəlmək istəyir. Kəndlilərindən 8 nəfəri öz eşşəklərini ona tapşırırlar ki, Molla, bizim eşşəkləri də apar kəndə. Biz bu gecə şəhərdə qalmalı oluruq. Nə olar, apararam. Molla sayıb görür ki, öz eşşəyi ilə bərabər 9 eşşəkdir. Öz eşşəyinə minir, o bir eşşəkləri də qabağına salıb düzəlir yola. Yolun bir yarısında eşşəkləri sayıb gözdən keçirmək istəyir, bir dəfə sayır, 2 dəfə sayır, baxır ki, eşşək 8-dir. Boy, bəs bunun biri nə oldu? Çar-naçar eşşəkdən düşüb başlayır itən eşşəyi axtarmağa. Nə qədər axtarırsa tapa bilmir. Axırda yorulub otlayan eşşəklərin yanına qayıdır. Sayır, Hara getdi bu eşşək? Qoy bir də sayım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9... Tapıldı. Molla arxayınlayır, yenə də öz eşşəyinə minib düzəlir yola. Biraz gedəndən sonra bir də sayır. Görür yenə eşşək oldu 8. Yenə düşür yerə, biraz o yana bu yana baxandan sonra bir də sayır. Görür yox, 9-dur. Lap kəndə çata-çatda bir də sayır. Görür 8-dir. Acıqdan kişini ağlamaq tutur. Bu halda bir uşaq çıxır onun qabağına ki, Molla əmi, niyə ağlayırsan? Ay bala, 9 eşşəyim var idi. İndi biri itib qalıb 8. uşaq eşşəkləri sayıb deyir. Ay Molla əmi, 9-dur ki. Molla bir də sayıb deyir. Hanı? 8-dir də? Molla əmi, bəs öz mindiyini saymırsan? Molla ancaq indi məsələni başa düşüb deyir. Ədə, bu zəmanə uşaqları nə yaman olublar, ey? Bir məclisdə Molla Nəsrəddindən soruşdular ki, Molla, sən bilərsən, bu dünyada arvad çoxdur, yoxsa kişi? Arvad. Niyə? Ona görə ki, arvadlar el arvaddır. Arvad kimi bəzənib düzənən kişilər də arvad kimi bir şeydir. Mollanın qonşuluğunda yaşayan bir oğlan evlənir. Gəlin gələndən düz 3 ay sonra doğur. Gəlirlər Mollanın yanına ki, Molla, bu uşağın adını nə qoyaq? 9 aylıq yolu 3 aya gələn uşağa bircə ad qoymaq olar. Çapar. Mollanın eşşəyi itir, o car çəkərək deyir. Ay mənim gözü xallı eşşəyimi görən, ağbatı xeyir olan. Kim tapsa üstünə də bir zəhmət haqqı qoyub bağışlayaram ona. İndiki eşşəyi bağışlayacaqsan tapana, daha niyə zəhmət çəkib axtarırsan? Siz bilirsiniz tapmağın ləzzəti nədir? Bir gün Mollanın eşşəyi itir. O da and içir ki, eşşəyi tapsam bircə manata satacağam, ürəyim soyusun. 1-2 gündən sonra eşşək tapılır. Mollanın and içdiyini bilən şəhərin lotuları kəsirlər onun yolunun üstünü ki, Molla, ya sabah gərək eşşəyi bazarda 1 manata satasan, ya da ki sözünə əməl eləmədiyini deyib, səni hər yerdə biyabır edəcəyik. Molla qalır məəttəl ki, neynəsin. Fikirləşir, axırda bir pişik tutur, bir iplə eşşəyin boynuna bağlayıb gətirir bazara. Car çəkib deyir, Bir eşşək satıram 1 manata, bir pişik satıram 100 manata. Ancaq ikisini də gərək bir adam ala. Molla bir gün arvadı ilə söhbət edir, birdən vəsiyyət edir ki, Öləndə məni bir köhnə qəbrə qoyun. Niyə? İnkir-minkir gələndə qəbrimin köhnəliyini göstərib, bəlkə sorğu-saldan canımı qurtararam. Molla qızını ərə verir. Gəlin aparılanda mollanı çağırırlar ki, Ay molla, gəl qıza xeyir dua ver. Bir də ki, bəlkə tapşırığın zadın var. Molla qızın yanına gəlib, qızım, yadında qalsın. Təzə getdiyin evdə nə qədər tikiş tiksən, sapın ucunu düyünlə. Yoxsa sap çıxar, iynə qalar əlində. Molla bir gün vəz eləyəndə deyir, Camaat,
Tibb elmi ibarətdir 4 xəttdən. Kim buna düzgün əməl eləsə azarlamaz. Ayağını isti tut, başını sərin. Yeməyə diqqət et, düşünmə dərin. Bir gün birisi gəlib mollanın qapısını döyür ki, Ay molla, eşşəyini bir günlüyə ver mənə, meşəyə oduna getmək istəyirəm. Ay qonşu, vallah verərdim. Amma mənim eşşəyimin rəngi qaradır. Nə olsun rəngi qaradır? O üçün verə bilmərəm də. Vermirsən, vermə. Amma qaralığın buna heç dəxli yoxdur. Niyə yoxdur? Bəhanə üçün elə rəngin də dəxli var. yenə də bir gün molla eşşəyini götürüb meşəyə odun qırmağa gedir. Bir də baxır ki, əlləri yaman soyuyub. Yadına düşür ki, adam öləndə qabaqca əl-ayağı soyuyar. Tez ayaqlarını yoxlayır, görür ki, yox, elə ayaqlar da əməli başlı soyuyub. Əlim ayağım yaman soyuyub. Deməli mən ölmüşəm. Görək xəbərim yoxdur. Bunu deyib molla uzanır yerə və gözünü yumur. Sahibsiz qalmış eşşək dolana-dolana girir ağaclığa. Bu anda bir neçə canavar eşşəyi görüb tökülür üstünə. Molla şıqqıltı ilə başını qaldırıb görür ki, canavarlar kəmali qayda ilə eşşəyi yeyirlər. Molla baxıb deyir, Ah, ay köpək oğlunun canavarları. Olaydı Molla Nəsrəddin diri, görüm necə yeyirdiz onun eşşəyini. Ölənin eşşəyini əlbəttə yeyərlər. Gecələrin birində mollanın evinə oğru girir. Arvad şıqqıltıya oyanıb yavaşca mollanı dürtməliyir ki, Kişi, dur, evə oğru girib. Arvad, sən dua elə, o evimizdə bir şey tapsın. Əlindən almaq asandır. molladan bir gün soruşurlar ki, Molla, ölü aparanda tabutun qabağında olmaq yaxşıdır ya dalında? Özün bilərsən. Harasında olursan ol, amma çalışın içində olmayın. molla gecə yarısı çıxıb küçələri axtarmağa başlayır. Qaravulçu gəlib onu tutub deyir, Gecənin bu vaxtı buralarda nə axtarırsan? Yuxum qaçıb, onu axtarıram.